Salam əziz izləyicilər. Bugünkü canlı yayınımız biraz qeyri-adi formatdadır. Artıq studiyadan deyil. Evimizin yolu üstündə olan bir alışveriş mərkəzindən canlı yayın eləməyə qərar verdim. Artıq geç saatlardır. Hər kəs işinə son verib evinə qayıdıb. Mən də evə qayıdıram. İstəyərdim ki, sizinlə bəzi məsələləri müzakirə edeyim. Deməli, bilirsiniz ki, ermənilər mənə qarşı bir kampaniya başladıblar, bir imza kampaniyası başladıblar və bu imza kampaniyasına görə mənim Rusiyada aparmış olduğum fəaliyyətləri millətlərarası bölücülük kimi dəyərləndirərək mənim məhkəməyə vermək istəyirlər, cəzalandırılmağımı istəyirlər və onlarla qədər olaraq bugün onların kiliselərinin birində, Olimpiski prospektdə olan kiliselərin birində jurnalist Fuad Abbasov qarşı imza kampaniyası başladıb və kilisəyə gələn hər bir ermənidən bu imza kampaniyasında iştirak eləməyi tələb edirlər. Onun üçün mənim bax, evə getdiyim yol üzərində bu ticarət mərkəzinə daxil olub sizə bu müraciətimi eləməyimin məqsədini hər halda başa düşdünüz. Yəni, bəlkə də bu son müraciətdir, kim bilir, sabahları, səhər iş saatləri başlayanda gəlib deyə bilərlər ki, sizə qarşı şikayət başladılıbdır, artıq bizim də gedməlisiniz. Mən onu istisna eləmirəm. Onda artıq mən sizə bu canlı yayın eləməyə imkanım olmayacaq və mən bu sözləri sizə çatdıra bilməyəcəm. İndi ola bilsin, həyat yoldaşım gedib başqa bir yerdə, kirada da qala bilər, istisna eləmirəm. Yəni, mən indi rahat hərəkət elə bildiyim vaxt ərzində məhkəmələrdən məhkəmələrə gedirik, icraçılara əlaqə saxlayırıq, hörmət eləyirik, bir şəkildə evimizin bu prosesini uzadırıq. Amma ki, bunun bugünü sabahı var, bir gün gələcək, biz məcburən öz evimizi tərk edəcəyik. Normal bir şeydir, mən bütün bunları hamısını gözləyirdim əlbəttə ki, mən bilirdim ki, nə vaxtsa ermənilər fəaliyyətə keçib mənim onlara qarşı başlatmış olduğum bu işlərimə qarşı çıxacaqlar. Bu da ki, bunların görə biləcəyi ən hüquqi çərçivədə olan işlərdir. Bilirsiniz ki, bunlardan çox şey gözləmək olar. Hər şey eləyə bilərlər. Gedib hansısa bir bomca, iki dənə butulka araq verə bilərlər ki, orada gördüyün adamın işini bitir. Hər şey ola bilər. Amma ki, hələ ki, hüquqi metodlarla istəyirlər ki, mənim həbs olunmağıma və yaxud ölkədən deport edilməyimə nail olsunlar. Onun üçün mən heç bir şəkildə heç bir şeyi istisna eləmirəm. Çox təəssüf olsun ki, bu ilk təhdid deyil. Mən 2016-cı ildən bu təhdidləri almağa davam edirəm. Yəni, o Qarabağ savaşının dönəmində, aprel döyüşləri dönəmində təhdidlər Facebook-la, YouTube-la, telefonla, WhatsApp-la çox sayıda gəlirdi. Heç vaxt onlara önəm verməmişəm. Sözü düzdür, heç indi də önəm vermirəm. Çünki bunların, bilirsinizmi, heç vaxt ciddi qəbul eləməmişəm və bundan sonra da hər hansı bir şəkildə onlardan qorunum, hər hansı bir şəkildə onlara qarşı bir önləm alım, tədbir alım, belə bir hisslər keçirməmişəm. Çox sağ olsunlar. Yəni, çox adam zəng eləyir, maraqlanır. Bəlkə ki, sənə can gülən lazımdır, bəlkə sənə qoruma lazımdır. Biz sənə ki, nə eləyə bilərik? Amma hamısına təşəkkür edirəm. Sizə də buradan təşəkkür edirəm ki, narahatsınız. Elə bir şeyə ehtiyac yoxdur. Yəni, mənim hər hansı şəkildə qorunmağa ehtiyacım yoxdur. Çox sağ olsun, Füzuli müəllim də keçən dəfə zəng eləmişdi. Öz can güdənlərini, öz zirehli avtomobilini mənə verməyə hazır idi. Yəni, ürəyim istədiyim kimi istifadə edeyim, harasında gedəndə, gələndə. Dedim, Füzuli müəllim, çox sağ olun, ehtiyacı yoxdur. Əgər elə bir şey ehtiyacı olsa, mən sizə deyərəm, amma indilik hiss eləmirəm. Çox təəssüflə bildirirəm ki, bu təhdidlər sadəcə ermənilərdən gəlmir. Bu təhdidlər bizim azərbaycanlı diaspora rəhbərlərindən də gəlir. Bizim Azərbaycanın məşhur diaspora rəhbəri Mehriban Sadıqova mənimlə şəxsi söhbət sırasında, hətta şahidlərin iştirakı ilə demişdi ki, Rusiyada erməni və Azərbaycan millətləri arasında münaqişə yaratdığım üçün məni müvafiq orqanlara şikayət edərək ölkəni tərk etməyimə nail olmaq istəyir və onun üçün bax, hazırlıqlı olmağımı demişdi. Üstündən 2 ay keçib, bəlkə də daha çox vaxt keçib, hələ elə bir fəaliyyət olduğunu görməmişəm. Bəlkə də nəsə bir yerə şikayət edib bilmirəm, amma məni indiyənə qədər heç kimsə heç bir şəkildə heç bir yerə çağırmayıb.
Özü bilər, Mehriban xanımı heç bir şəkildə qınamıram. O da öz sahiblərinin, ağalarının dediyi, verdiyi əmirləri yerinə yetirir. Burada qeyri-adi bir şey yoxdur. Safı özümüzdən olan balsalar misalı həmişə öz aktuallığını qoruyur. Heç vaxt heç kim onu istisna eləmir. Amma ermənilərin başlatmış olduğu imza kampaniyası internetdə aktiv şəkildə yayınlanmaqdadır. Hətta mən özüm daxil olub onların səhifələrinə baxmışdım. Çox sayıda izləmə var. Bizim Azərbaycan bayrağını yayınlayırlar. Fikir verirsinizsə, yəni, kimə maraqlıdırsa saxlayıb baxa bilər. Yəni, mənim profil şəkilimi yayınlayaraq işte bu adama qarşı imza kampaniyası başlatılmışdır. Hər kəs iştirak edilir və mənə qarşı cinayət işi açmağa çalışırlar. Çox sayıda değişik videolar yayınlayırlar. Yəni, mənim səhifəmin necə blok edilməsi haqqında instruksiya, yəni ki, bax, yayınlayırlar. Necə eləmək lazımdır ki, bu Adabasov səhifəsi blok olsun. Bax, görürsünüzsə, belə video instruksiyalar qoyublar. Bu da onun kimi eyni şəkildə video instruksiya yayınlayırlar ki, Fuad Abbasovun səhifəsi necə blok olmalıdır. Dəyişik-dəyişik. Sadəcə Facebook səhifəsi deyil, YouTube səhifəsində blok eləmək istəyirlər. Yəni, baxın, burada da eyni şəkildə video instruksiya qoyublar ki, Fuad Abbasovun video müraciətləri necə blok olunmalıdır. İndi bəzi video müraciətləri blok olmur. Bax, bu pasport məsələsi də bunları yaman təsir edibdir. Pasport nə əlaqədər nələrsə ermənin dilində yayınlayırlar, bilmirəm. Yəni, çox sayıda tiraj edilir, çox paylaşılır. İndi nə ilə nəticələnəcəyini mən bilmirəm. Amma mən sizə bu müraciətimdə çox önəmli bir məsələni demək istəyirəm. Ermənilərin təxribatının nəticəsi nə olursa olsun. Yəni, mən yenə deyirəm, həbsə girməyə də hazıram. İstər o pasport məsələsinə görə, istər yayınladığım videolara görə o mənim üçün böyük bir itki deyil. Mən öz missiyamı yerinə yetirildiyini hiss edirəm. Bu həyatda insanlar var, ömür boyu yaşayırlar. Hər hansı bir şəkildə insanlara, ictimaiyyətə bir xeyir vermirlər. Ancaq mən 42 yaşım, 42 yaş, 42 illik həyatım boyunca mənə elə gəlir ki, əlbəttə ki, son qiyməti siz verməlisiniz. Yaxşı mı görürük işlərimizi, pis mi görürük, düzgün mü eləyirik, səhv mi eləyirik. Amma mənə elə gəlir ki, mən öz missiyamı yerinə yetirmişəm. Əsas olaraq Rusiyada yaşayan azərbaycanlılara bir ümid yeri göstərmişəm. Sadəcə olaraq jurnalistikada, rus televiziyalarında deyil, bütün hər cür sahədə mənə elə gəlir. Yəni, yenə deyirəm, sizin verdiyiniz qiymət daha önəmlidir. Mən özüm haqqımda heç vaxt deyə bilmərəm ki, apardığım fəaliyyətlər hansısa düzdür, hansısa səhvdir. Siz qiymətini verin. Demək istədiyim odur ki, 2016-cı ildə də eyni şəkildə belə bir populyarlıq deyək də, yəni o aprel döyüşləri sırasında bir populyarlıq yaranmışdı, hər kəs yazırdı, Fuad, gəl biz sənə kömək eləyək, nə eləyək, nə eləyək, ondan sonra müharibə qutardı, hər şey unuduldu, sonra ortalıq sakitləşdi və Fuad Abbasov yaddan çıxdı. Bu da onun kimi olacaq, yəni indi böyük bir ajataj var, hər kəs müraciət eləyir, nə eləyək, nə iş görək, yenə də biz seçənlərlə qardaşıq, millətik, dostuq. Bir ay sonra hər şey yaddan çıxacaq, bir ay deyil, bəlkə də bir həftə sonra hər şey yaddan çıxacaq, heç kim heç yadına da salmayacaq. Nə 2016-cı ildə, nə də indi mən hər hansı bir dövlət təşkilatında işləmirəm. Nəinki dövlət təşkilatı, heç bir təşkilatda işləmirəm. Mənim rəsmi heç bir vəzifəm yoxdur. Mənim hər hansı bir yerdə iş yerim yoxdur, hər hansı bir maaşa bağlılığım yoxdur. Yəni, nəsə bir dövlətlə bağlılığım yoxdur. Nə Azərbaycan dövləti ilə, nə Rusiya, Allah eləməsin, nə Türkiyə ilə. Yəni, Türkiyə, hər kəs elə bilir ki, Türkiyəyə hər hansı bir sıxı bağlantılarım var, amma Türkiyə dövlət səviyyəsində olsun, şəxsi insanlar səviyyəsində olsun. Demək olar ki, mənim fəaliyyətlərimdən xəbərləri yoxdur. Bu bir acı gerçəkdir, buradan artıq bizim geri dönüşümüz yoxdur. Yəni, mən əsas demək istəyirdim odur ki, bütün bunlar hamısı vaxt gələcək, unudulacaq. Ola bilsin, mən həbs olunum. Ola bilsin, bəlli bir müddət mən sizinlə belə canlı yayınlar eləyə bilməyərəm. Hər şey ola bilər. Amma mənim başlatmış olduğum işə son verməyin.
Misra kanalı işləməyə davam eləsin. İndi oğlum universitetə hazırlaşır, bəlkə atasının yolunu davam eləyər, bəlkə öz istədiyi məsləyi seçər, mən bilmirəm. Artıq yəni mən ona istəmirəm hər hansı bir şəkildə müdaxilə edeyim. Özü hansı məsləyi, hansı görəvi istəyirsə, hansı yolu getmək istəyirsə özü seçsin. Mən də atam vaxtı ikən mənə heç bir şəkildə müdaxilə eləməyib, mən jurnalistikanı özüm könüllü olaraq seçmişəm. Bir dənə Moskva həyatı boyunca bir sadəcə bir mənzil almışdım. Ondakı bir çoxlarınızın xəbəri var ki, erməni təxribatının nəticəsində əlimizdən almağa hazırlaşırlar. Onda günləri artıq sayılıb son günlərini yaşayırıq. Bugün sabah artıq evdən çıxmalıyıq. Auksion metodu ilə evi Rosomuş istifadan satmağa hazırlaşırlar. Bu həyatda da belə yapışıb tutacağım bir şey yoxdur ki, aman Allah, mən bunu itirməyim, onun qarşılığında nə istəyirsinizsə verməyə hazıram. Yəni, insanın ən vacib olan şey canıdır. Yaxınlarıdır, doğma insanlarıdır. Əlbəttə, mən də narahatam. Öz ailə üzvlərimə görə narahatam, oğluma görə, həyat yoldaşıma. Yəni, bəlkə də kiməsə, nəsə bir şey eləyə bilərlər. Mən demirəm ki, mən tamamən əmin şəkildə onlara heç nə olmayacağından əminəm. Elə bir şey heç kim deyə bilməz. Onun üçün, yəni, bu dünyada, bu həyatda belə yapışıb qoruyacağım mənim bir hər hansı bir şeyim yoxdur. Sadəcə olaraq gördüyüm işlər, bu başlatmış olduğumuz işin, fəaliyyətlərimizin heç bir şəkildə sonu gəlməməlidir. Heç vaxt elə bilməyin ki, Fuad Abbasov jurnalistika fəaliyyətlərini son verdi, deməli, hər şey bitdi. Əlbəttə ki, bir çoxları sevinəcək buna, bir çoxları çox rahat nəfəs alacaq. Onların arasında Azərbaycanlılar da var. Nə qədər də acı gerçək olsa bunu deməyə məcburuq. Amma mənim başlatılmış olduğum işləri davam edin. Gənclər ələxsus, tələbələr, universitet tələbələri, Rusiyada çox sayda azərbaycanlılar jurnalistik oxuyur, politolog oxuyur, media moda oxuyurlar. Mən istəyərdim ki, onlar mənim başlatmış olduğum işləri davam eləsinlər. Yəni, millətimizə, dövlətimizə, bayrağımıza, himnimizə, dövlətimizin atributikalarına sahib çıxın, xalqımıza sahib çıxın. Heç vaxt heç kimi imkan verməyin ki, kimsə özünü və yaxud öz xalqını Azərbaycan millətindən daha üstün tutsun və yaxud da ki, bizi daha aşağılasın, kiçimsəsin, bizi daha da zəif hiss eləməyimizə məcbur eləsinlər. Biz illər boyunca Rusiyada özümüzü elə hiss eləmişik. Bizi sanki burada ikinci sort insanlar kimi qələmə verməyə çalışıblar. Bu da ki, Rusiyanın bəlkə də bir dövlət politikası olub, onu heç bir istisna eləmir. Amma indi dünya dəyişir, indi Rusiya dəyişir, Rusiyanın milli politikaya vermiş olduğu önəm dəyişir. Onun üçün mən istəyərdim ki, yəni bu canlı yayınımın əsas mövzusu bəlkə də indi aktual deyil, bəlkə də 3 il sonra, 5 il sonra, yəni vaxt keçdikcə ermənilərin mənə olan nifrəti azalmır, daha da çoxalır. Bəlkə də 3 il sonra, 5 il sonra bu videoya baxıb görəcəksiniz ki, hələ də aktuallığını qoruyur. Necə deyərlər, fürsətdən istifadə eləyib öz sözlərimi dedim. İndi artıq bundan sonraki həyatımızda nə vaxta qədər ki imkan var, nə vaxta qədər ki mənim fəaliyyətimə məhdudiyyət gətirilməyibdir, mən bu işləri davam edəcəm. Heç kimin heç bir şəkildə Azərbaycana, millətə, vətənə, dövlətimizin atributlarına qarşı çıxmasına, kiçimsəməsini, aşağılamasına yol verməməliyik. Bu çox vacibdir. Mən istəyirəm ki, siz mənim başlatmış olduğum yola davam edəsiniz. Heç bir şəkildə imkan verməyin ki, Fuad Abbasov jurnalistika fəaliyyətlərini son verdi. Deməli, azərbaycanlılara dərs olmalıdır ki, onun fəaliyyətini davam eləməyin. Bir çoxları bu dəqiqə fikirləşirlər. Yəni, baxın, bu jurnalist işindən oldu, maaşı kəsildi, evini itirdi, hər tərəfdə təhdid olunur. Onu təkrar eləsəniz, siz də onun kimi olacaqsınız. Yəni, bir çoxları belə dəyərləndirir. Amma mən inanıram ki, Azərbaycan xalqının evladlarının arasında heç bir təhlükəyə baxmadan, heç bir təhdidə və yaxud da ki, digər məqamlara baxmadan öz ölkəsini, millətini sevən, xalqını sevən insanlar var və onlar nəyin bahasına olursa olsun öz missiyalarını, öz üzərinə düşmüş olan görevlərini axıra qədər həyata keçirəcəklər. Nə olursa olsun,
hansı təxribat həyata keçirsə keçsin, mənim başlatmış olduğum fəaliyyət yarıda qalmasın. Rusiyada yaşayan azərbaycanlılar mütləq özünə ağsaqqal seçməlidirlər. Mütləq biz özümüzə bir layiqli bir diaspora rəhbəri seçməliyik. Kimliyindən asılı olmadan bu adam ölkəmizi, millətimizi, vətənimizi yüksək səviyyədə təmsil eləməlidir. Qadın da ola bilər, kişi də ola bilər, cavan da ola bilər, yaşlı da ola bilər. Fərqi yoxdur. Əsas olan odur ki, bu insan bizim millətimizi, vətənimizi ən layiqli şəkildə təmsil eləsin. O çox vacibdir. Kimi deyirdi, mən hansısa ölkənin agentiyəm, kimi deyirdi, kiməsə işləyirəm. Amma orada da heç bir sübut yox, orada heç bir dəlil yox. Hər kəs özü dedi, özü eşitdi. Amma mən yenə də üstündən 3 il, 4 il keçməsinə baxmayaraq öz fəaliyyətlərimi davam edirəm. Heç bir şəkildə də fəaliyyətlərimə son verməmişəm. Mən hər hansı bir dövlətdən heç bir şəkildə heç bir dəstək almıram. Nə Azərbaycan dövlətindən, nə Türkiyə dövlətindən, nə də Allah göstərməsin Rusiya dövlətindən. Heç bir maaşa bağlı deyiləm, heç bir vəzifəm yoxdur. Hətta jurnalist akreditasiyamı 2016-cı ildə ləğv ediblər. Mən rəsmi jurnalist olaraq da fəaliyyət göstərmirəm. Mən sadəcə olaraq bir, bəlkə də blogger deyilən bir məslək var indi. Hər kəs onu populyar məslək kimi sayır. Bəlkə də bir bloggerəm. Amma mənim apardığım fəaliyyətlər burada bir çox insanın xoşuna gəlmir. Bir çox insanın. Onun üçün də bax, bu belə bir nəticələrlə sonuçlanır. Nəysə, artıq çox gec saatlarıdır. Mən də evə getməliyəm. Yavaş-yavaş buradan evimizə doğru hərəkət edirəm. Hələ ki, öz evimizdə yaşayırıq, amma ki, o da keçici bir şeydir. Bilirsiniz, ev problemlərimiz var idi. Və günü günə bağlayaraq, məhkəmələrdən məhkəmələrə gedərək, icraçılara biraz hörmət eləyərək hələ də öz evimizdə yaşamağa davam edirik. Amma bunun da bir sonu var. İndi həyat yoldaşım gedib başqa bir yerdə kirada da qala bilər. Ölkədən deport ola bilərəm, başqa ölkəyə keçə bilərəm. Amma Rusiya Azərbaycanlarının əvvəlki vəziyyətinə qayıtmasını heç vaxt istəmirəm. Yəni, mən istəyirəm ki, Rusiyada yaşayan gənclər dərs alsınlar. Mən istəmirəm hər hansı bir şəkildə zəifliyi göstərim. Gənclərimiz məndən negativ nümunə götürsünlər. Yəni, baxsınlar, Fuad geri adım attı, zəifliyi göstərdi, haradasa bir şey qorxaqlıq elədi. Yəni, qorxaqlıq demək olmaz. İnsana Allah Taala tərəfindən verilmiş bir hissiyat var. Yəni, o hissiyatı hamı hiss edir. Hər kəs kimdənsə, nədənsə çəkinir. Mən demirəm ki, mən çəkinmirəm, nəyəsə bir yox, belə cəsarətliyəm falan beş məkan, elə bir şey yoxdur. Mən də hamı kimi bir insanam, mən də nədənsə çəkinəcəyim bir şeylər var. Amma onu insanlara pis nümunə kimi göstərmək istəmirəm, əsələxsus gənclərə. Hər kəsə uğurlar arzu eləyirəm. Hər kəsin işində, həyatında, yaradıcılığında uğurlar arzu eləyirəm. Əsas can sağlığı olsun əlbəttə ki, birinci növbədə. Amma yenə də vətənimizi, millətimizi, dövlətimizi unutmayın. Bayrağımızı, gerbimizi, dövlətimizin atributlarını hər kəsə göstərin. O görsünlər ki, bu dünyada Azərbaycan deyilən bir dövlət var. Azərbaycan milləti, Azərbaycan xalqı var. Azərbaycan xalqı, Azərbaycan deyilən dövlətdə yaşayan insanlardır. Bəli, sonuçlayıram efirimi. Hər kəslə sağollaşıram. Sağ olun, salamat qalın.